Azərbaycanda siyasi məhbus probleminin meydana çıxmasının iki başlıca səbəbi var. Birinci, məhkəmələrin müstəqil olmaması. İkincisi, Azərbaycanda antidemokratik üsul idarənin mövcud olması. Antidemokratik üsul idarə təbii ki, aşağı keyfiyyətli idarə etmə olduğuna görə vətəndaşlar arasından çox böyük bir diapazonda müxalif qüvvələrin meydana çıxmasını stimullaşdırır. Və hökumət özünü qorumaq üçün bu qüvvələrə qarşı da qeyri-qanuni və antidemokratik olan mübarizə aparmağa məcbur olur. Bu mübarizənin biri müstəqil olmayan məhkəmələr vasitəsilə həyata keçirilir. Əslində baxsın, bugün Azərbaycan məhkəmələri Azərbaycanda cəza aparatı kimi işləyir. Ədalət mühakiməsi aparatı kimi yox, cəza aparatı kimi işləyir və iqtidarın əlində xalqa qarşı, müxalifətə qarşı bir cəza vermə aparatına çevrilmiş. Halbuki məhkəmənin dövlət hakimiyyətindəki yeri ədalətin bərqərar olması, ədalət mühakiməsinin həyata keçirilməsini nə ibarətdir? Nə deməkdir ədalət mühakiməsinin həyata keçirilməsi? Vətəndaşla dövlət arasındakı münaqişələri tənzim eləyərkən məhkəmə bir tərəf qalmalıdır. Kimin haqlı, kimin haqsız olduğunu müəyyən eləməlidir. Bizdə məhkəmələr elə başa düşür ki, onların işi yalnız iki vətəndaş arasındakı məsələni həll eləməkdir. Dövlətə gələndə isə onlar güya dövlətin ancaq maraqlarını müdafiə etməlidir. Halbuki məhkəmə həm də vətəndaşla dövlət arasında bir problem yaranarsa, dövlətlə vətəndaşdan tamamilə bir tərəf mövqedə durmalı və ədaləti bərqərar eləməlidir. İndiki halda Azərbaycan məhkəməsi Azərbaycan icra hakimiyyəti ilə bir yerdədir, birləşibdir və icra hakimiyyətinin bütün nöqsanlarını müdafiə eləməklə məşğuldur. Bu da dediyim kimi həm ədalətsiz məhkəmələrin, həm də bütünlükdə siyasi məhkəmələr, məhkumların meydana çıxmasına gətirib çıxarır. Hökumətin azad medianı bu qədər sıxması, jurnalistləri həbs etməsi əslində onlara üstünlük qazandırır mı? Əslində baxsan, hökumət bu sıxma, əzmə və xırpılama deyək də siyasətini birinci başlı bir siyasi partiyalardan. Əvvəlcə birisi siyasi partiya liderləri tutuldu, siyasi partiya fəalları tutuldu, onların ölkədən tərk etməklərini təşviq edildi və çox böyük sayda insan ölkəni tərk edildi. Ondan sonra bu proses qeyri-dövlət təşkilatlarına yönəldi. Qeyri-dövlət təşkilatına aktivistlər tutuldu, həbs oldu, ölkədən didərgin salındı. İndi növbə mətbuatındır. Mətbuat demokratiyanın belə deyək, dörd qanadı varsa, dörd ayağı varsa, biri həmkarlardır, biri siyasi partiyalardır, biri qeyri-dövlət təşkilatıdır, biri də mətbuatdır. Üç ayağı demokratiyanın Azərbaycanda sındırılıbdır. Bu sonuncu ayağı da mətbuatdır ki, son belə deyək də ancaq səs çıxartmaqla məşğuldur. Bu da demokratiya üçün çox vacibdir. İndi hökumət bu sonuncu addımı atıb mətbuatı da susturmaq istəyir ki, ölkəyə total nəzarət eləsin. Yəni, faktiki olaraq Azərbaycanda siyasi partiyaların zəiflədilməsi, qeyri-dövlət təşkilatlarının təqib edilməsi, jurnalistlərin təqib edilməsi, həmkarlar ittifaqlarının fəaliyyətsiz hala gətirilməsi bir dənə yeganə məqsəd var. Cəmiyyətdə total nəzarət eləmək, vətəndaş üzərində hakimiyyətin ağalığını təmin eləmək və bu şəraitdə milli resursları öz bildikləri kimi oğurlayıb çapıb talanmaq. Yəni, bu mətbuat niyə susmadı? Əgər mətbuat tutaq ki, o vaxt elə belə bir söz vardı, deyirdi ki, bu güzgü səni pis göstərsə, gedir özü tutaq. Bu güzgüdən nə gör, amma güzgüyü sındırırsan. Əslində, mətbuata qarşı mübarizə biz çirkin adamın güzgünü qırması deməkdir. Çünki özünü o da çirkin görür, elə bir günah güzgüdədir. Günah mətbuatda deyil, günah siyasi partiyada deyil, günah qeyri-dövlət təşkilatlarında deyil, günah müxalifət qüvvələrdir, günah iqtidarın özündədir, amma özünə tənqid olmadığına görə günahı əks tərəfdə axtarır. Ki, siz mənim evimi niyə deyirsiniz? Məsələn, müxalifət bir söz deyil, bunu ermənilərlə birləşdirilər, xaricdən idarə olundurlar, filan. Azərbaycanda vətəndaşdan 90% narazıdır. Bu narazılıq kimi ifadə eləməlidir? Siyasi partiyalar, qeyri-dövlət təşkilatları, həmkarlar təşkilatları və mətbuat. Azərbaycan hökuməti ümumiyyətlə narazılığı ifadə edən bütün qüvvələrə qarşı repressiya var. Demə dolayısıyla olan Azərbaycan iqtidarı Azərbaycanda narazı qalan kütlələri susturmaq üçün, xalqın özünə qarşı siyasət aparmaq üçün birinci növbədə onun görən gözünü, vuran əlini, danışan dilini kəsmək istəyirlər. Və mətbuata olan münasibətdə bu deməkdir ki, xalqın axırıncı ümid yerinə də hökumət əl uzatmağa başlayıb. Bu da ölkədə total bir rejimin, total nəzarət altında olan rejimin formalaşdırılması deməkdir. Beynəlxalq təşkilatlar Azərbaycanda həbsdə olan siyasi məhbuslara və jurnalistlərə görə ölkəyə təzyiq göstərir. Amma hökumətimiz demək olar ki... Mən beynəlxalq təşkilatların Azərbaycan hökumətinə təsir etməsi fikrinə qətiyyə bölüşdürmürəm.
Qərb deyəndə biz iki şey başa düşməliyik. Bir, demokratiyanı dəstəkləyən aşkar güclər, bir də qərbdə olan pərdə arxası gizli güclər, hansı ki onları demokratiya yox, ancaq öz çıxarları maraqlandırır. Dünyadakı bütün bu çaxnaşmalar, ölkələrdəki demokratiyanın gerilənməsi və s. və s. göstərəcək, o qüvvələr artıq aşkar demokratik güclərdən çox-çox üstün gücə malikdir. Mənim bir amerikanlı dostum var idi, onu burada öldürdü, evlis. O özü danışırdı ki, mən Azərbaycandakı vəziyyəti görüb Amerikada ağladım ki, axı onlar demokratiya tamazıdır, siz nə dəstək vermirsiniz? Əksinə bizə də göstəriş verir də ki, sizin işiniz qarışmayın, işiniz olmasın. Yəni, qərbdə elə dairələr var ki, onlar özlərindən başqa demokratiyanın başqa cəmiyyətlərə, başqa dövlətlərə yaymasının əleyhinədir. Niyə? Qərbin o dairələri öz gəlirlərini antidemokratik rejimlərdən götürür. Məsələn, Səudi Ərəbistanın krallıq olmasa, Səudi Ərəbistanın ehtiyatlarını Amerika necə talan eləyə bilər? Və yaxud da Ərəb ölkələrində, müsəlman ölkələrində totalitar cəmiyyətlər, diktaturalar olmasa, necə onların, məsələn, vaxtilə Somalini belə dağıtdılar, Sudanı belə məhv elədilər, Çadı belə məhv, Afrika ölkələrini, Asiya ölkələrini. İstismarın yeganə səbəbi odur ki, orada antidemokratiya olsun. Antidemokratik olan yerdə istismar mümkün. O yerdə ki, demokrat o da istismar. Qərb ölkələrini bir-birini istismar edə bilmir. Çünki demokratiya var. Bu baxımdan qərbin istismarçı qüvvə, qanadı, qərb qüvvələrinin. Onlar o demokratiyanı istəyənlərin 100 dəfə güclüdür. Onlar əksinə Azərbaycanda totalitarizmin möhkəmlənməsi üçün, Azərbaycandakı demokratik institutların məhv olması üçün siyasət aparıblar. Məsələn, 2000-ci ilə qədər Azərbaycandakı qeyri-dövlət təşkilatların sayına, müstəqil mətbuat vasitələrinin sayına, partiyaların sayına və gücünə baxın, indi Azərbaycanda olan qəzetlərin sayına, partiyaların... Nə oldu? 2000-ci ildə biz Avropa Şurasına daxil olduq, Avropa Birliyini inteqrasiya elədik, Avropalar daha çox Azərbaycanda dırnaq arası demokratiyaya dəstək verməyə başladılar və Azərbaycanda bütünlükdə demokratik institutlar məhv oldu bir-birinin arxasında. Bu qərbin Azərbaycandakı ən böyük xidmətidir. Eyni üsuluna vaxtilə Aydın Menderesin asılmasına səbəb olan qüvvələr, vaxtilə İranda müsəddiqin apardığı siyasəti, müsəddiqi öldürən qüvvələr, İndi də total şəkildə demokratiyanı öldürürlər. Yəni, eyni qüvvələrdir, fərqi yoxdur. Bizə elə gəlir ki, qəb demokratiyasıdır. Amma qəb demokratiya istəmək adı altında bu ölkələrdə daha ağır şərtlərdə diktaturanın yaranmasına xidmət edir. Bunu başa düşmək lazımdır. Mən o kitabımda da sənə verdiyim kitabı da bu barədə yazmışam ki, qərbin demokratiya verdiyi bütün dəstəklər Azərbaycanda diktaturanın güclənməsinə, formalaşmasına gətirib çıxarıb. Məsələn, hər dəfə deyirdilər, gəlir də seçkiləri tutar ki, müzakirə edirdilər, müşahidə edirlər, gəlib deyirdilər ki, bu demokratiya doğru bir addımdır. 10 dəfə elənsi demokratiya doğru addım deyirdilər, total saxtakarlıq seçkiləri Azərbaycanda bir adət halına gətirdilər, sonra çıxdılar, getdilər. İndi hamı biləcək, Azərbaycanda seçki deyilən şey yoxdur. Bu, həmin o qərbin addım demokratiya bir addım, demokratiya bir addım deməklərin nəticəsi idi. Və yaxud da məsələn Avropa Şurasında qəbul edilən qərarlar, və yaxud da Avropa Məhkəməsinin öz qərarlarının icrasına nəzarəti, və yaxud da Birləşmiş Millətlər Təşkilatının ümumi qətnamələrinin Azərbaycanda icrasına münasibəti və s. göstərir ki, nə Birləşmiş Millətlər Təşkilatı, nə Avropa Birliyi, nə Avropa Şurası dünyada diktaturaya qarşı, totalitar cəmiyyətlərə qarşı heç bir addım atmaq istəmir. Əksinə, bu təşkilatlar dünyada demokratiyanın boğulmasına və antidemokratik rejimlərin inkişaf etməsinə dəstək verirlər, kömək edirlər. Bunu biz öz təcrübəmizdən aydın şəkildə görürük. Təşəkkür edirik.